Ukraynadakı hərbi vəziyyət, döyüşlər haqda məlumat öyrənmək üçün isə Kiyevə bağlanırıq. Xüsusi müxbirimiz Amal Alışarlı bizlə birbaşa bağlantıdadır. Amal, axşamınız xeyir. Hazırda döyüş bölgələrində, həmçinin paytaxtda vəziyyət necədir? Axşamınız xeyir Mümtaz. Hazırda Ukraynanın şərqində Rusiya sərhədi boyu bölgələrdə hərbi vəziyyət olduqca gərgindir. Gün ərzində gedən şiddətli döyüşlər bu saatlarda da davam edir. Rusiya ordusu Donbas regionuna tam nəzarəti təmin etməyə çalışır. Artıq 68 gündür ki, bu istiqamətdə əməliyyatlar həyata keçirir. Ancaq həm Donetskdə, həm də Lugansk vilayətində Ukrayna silahlı qüvvələrinin müqaviməti ilə üz-üzədir. Rusiya ordusunun Donbasdan başqa Xarkov, Zaporojye və Xerson vilayətlərində də diviziyaları var. Nəzarət etdiyi bölgələr var. O bölgələrdə də gün intensiv döyüşlərlə yadda qaldı. Ukrayna Müdafiə Nazirliyi Donbasda hərbi vəziyyətin dəyişmədiyini, Xarkov və Xerson vilayətlərində aparılan əməliyyatlar nəticəsində isə Ukrayna ordusunun irəliləyişlərə nail olduğunu bildirir. Müdafiə Nazirliyinin hərbi itkilərlə bağlı da açıqlamaları var. Qısaca nəzərinizə çatdırım. İndiyə dək Rusiya ordusuna ait 194 qırıcı təyyarə vurulub. Bundan başqa 155 hərbi helikopter və 1048 tank sıradan çıxarılıb. Ukrayna müharibəsində ölən rus hərbçilərin sayı isə 24 minə yaxınlaşır. Ukrayna dövlətinin humanitar tədbirləri də vardı bugün. Mülki əhalinin təxliyəsi istiqamətində Dəmir Yolları İdarəsi təşəbbüslər həyata keçirdi. Həm Zaporojye vilayətində, həm də Xarkovdan təhlükəli bölgələrdən qərb istiqamətində əhali çıxarıldı. Mariupoldan bugün təxliyənin baş tutduğu bildirilir. Qadınlardan və uşaqlardan ibarət 200 nəfərlik mülki kolon Zaporojye şəhərinə bir qədər əvvəl çatdı ki, bu təxliyələrin növbəti günlərdə də həyata keçirilməsi planlaşdırılır. Kiyev vilayəti isə Ukrayna dövlətinin nəzarəti altındadır. Paytaxtda administrativ qurumların və diplomatik nümayəndəliklərin bir-birinin ardınca fəaliyyətlərini bərpa etməsi davam edir. Bugün diplomatik nümayəndəliyini bərpa edən ölkələr sırasına Danimarka da qoşuldu. Birləşmiş Ştatların müdafiə mərkəzi olan Pentagonun məlumatına görə bu ay Amerika Birləşmiş Ştatlarının da Ukraynadakı səfirliyi Kiyevdəki fəaliyyətini bərpa edəcək. Pentagonun bir digər məlumatına əsasən son nəsil silah texnologiyalarından ibarət növbəti partiya Ukraynaya yola salındı. Pentagonun növbəti hərbi yardımla bağlı video görüntüləri də internet səhifəsində paylaşıldı. Bu saat üçün çatdıra biləcəklərim bunlar da Mümtaz. Hələlik. Amal, çox sağ olun, ətraflı məlumat üçün təşəkkür edirik sizə. Bu məsul işdə uğurlar arzulayırıq.